Aşık olanın bağrı döner qanə deyirlər. Ateşdə yanan aşiqə pərvanə deyirlər. Dost aşnanı öyrən, baxıb ətrafına könlüm. Hər addımını, eybini cananə deyirlər. Aç qəlbini cananına göstər ki inansın, bilsin nə deyirlər ona, əfsanə deyirlər. Ey nazlı nigar, sən mənim eşqim, həvəsimsən. Eşq ateşidir, can verən insana deyirlər. Mən fəxr edirəm, çünki əleyhimdə nə varsa, sən tək gözələ, gözləri ceyranə deyirlər. Məndən sənə ey gül, nə deyirlərsə inanma, səndən də gəlib gündə Süleymanə deyirlər.